Dünya Estetik Klinikasından dəvətli uşaq stomatoloğu Nəzrin Rəsulzadə sedasiya altında süd dişlərinin müalicəsi, süd və daimi diş müalicələrindəki zərurətlər haqqında danışacaq. Bəli, uşaqlarda bilirsiniz süd dişləri ilə bağlı bir çox problemlər olur. Yəni süd dişləri düzdür müvəqqətidir, müəyyən müddətdən sonra daimi dişlərlə əvəz olunur. Amma vaxtından qabaq süd dişlərində müəyyən problemlər qarşımıza çıxa bilər. Hansı problemlər qarşımıza çıxacaq, ondan bugün danışacağıq. Və həkim nə edir, hansı müdaxilələr edir, süd dişləri müalicəsi belə bir halda mümkündürmü, ümumiyyətlə önəmlidirmi? Çox valideynlər süd dişlərini elə süd dişidir deyə dərhal çıxardıb, çıxartmaqda belə deyək də artıq mahirdirlər. Filan kəs daha yaxşı. Nə var ki, orada gətir çıxardım, bitdi bu qədər. Onsuz da daimi diş çıxacaq. Belə mi olması lazımdır? Doğru bildiyimiz yanlışlar da var bu arada ki, bunu da səsləndirmiş oldum. Bu haqda studiyamızın qonağı bəhs edəcək, amma 430-83-11 şəhər nömrələrindən 430-83-11-ə zəng edərək, əziz valideynlər, siz də övladlarınızla bağlı, onların ağız sağlamlığı ilə bağlı suallarınızı ünvanlayıb bilərsiniz. Studiyamızın qonağına gəldikdə Dünya Estetik Klinikasının uşaq stomatoloqu Nəzrin xanım Rəsulzadə studiyamızın qonağıdır. Xoş gəlmişsiniz Nəzrin xanım. Xoş gəldik. Çox sağ olun dəvətiniz üçün. Təşəkkür edirəm dəvətimizi qəbul edib, iştirak edirsiniz. Uşaqlar, stomatoloq olmaq bir ayrıcalıqdır. Yəni, həkimlik özü-özlüyündə bir çox şərəfli bir peşədir. Amma stomatologiya belədir ki, bu işin içində daimi bir müraciətlər var, heç dayanmır. Yəni, bir insan uzun bir müddət bir stomatoloqun yanına gedib gəlir. Çünki mərhələli şəkildə müəyyən işlər digər bir-birlərini əvəz edir. Uşaq stomatoloqu olmaq bir başqadır. Burada ayrıca stomatoloqla yanaşı bir psixoloq da olmaq lazımdır. Çünki uşaqlar qeyri-adekvatdırlar bu mövzuda. Hətta biz uşaq vaxtı yeməyi yeməsən, səni diş həkiminə aparacaq deyirdilər. Belə bir sözlər də vardı. Necə davranırsınız uşaqlarda? Ümumiyyətlə, bax, bu uşaqlarda süd dişləri müalicəsi ilə bağlı ilk gəldi yanınıza və gəlin elə başdan başlayaq. Əlbəttə, başlayaq. Birinci növbədə bizim yanaşma tərzimiz psixoloji metodlara uyğun olur. İlk növbədə bizə köməkçi olan klinikanın otaq şəraitidir. Çünki uşaq ilk girdiyində o rənglərə, ətrafdakı detallara diqqət edir. Divardakı şəkillər olsun, klinikamızın görüntülərində də görünür ki, istədiyi çizgi filmini izləmə rahatlığı olsun. Onun xaricində başqa detallar da var. Məsələn, uşaqları mükafatlandırma metodu ilə işləyirik biz. Bu da necə olur? Prosedur sonrasında onlara cəsarət sertifikatları, müxtəlif şarlar, hədiyələr, bəzi özəl günlərdə xüsusi face art boyamaları, yəni üz boyamaları falan tətbiq edirik. Bu da istər-istəməz uşaqların bizə gəldiyində daha rahat davranmağını təşkil edir. Təbii ki, ilk gəldiyində öncəliklə onunla münasibət qurmağa çalışırıq, adını soruşuruq, özümüzü təqdim edirik, otağı tanış edirik, yəni ətrafdakı hər şeyi ən incə detalına qədər, prosedur vaxtı istifadə elədiyimiz hər şeyi ən incə detalına qədər təqdim edirik. Beləliklə, uşaq oradakı hər şeyə öyrəşmiş olur və hər şeyi öz cizgi film dünyasındakı kimi görür. Məsələn, orada istifadə etdiyimiz alətləri onun dünyasındakı heyvanlara və ya figurlara bənzədərək ona daha konfortlu bir, türklər demiş, alan yaradırıq. Ona görə də bizim uşaq stomatologiyası biraz daha böyük stomatologiyasından fərqlənir. Məsələn, böyüklərdə bir lokal anesteziyalardan istifadə olunur. Uşaqlarda məncə o iğnəni görsələr dərhal bir panikaya girərlər. Yoxsa tətbiq edirsinizmi? Yəni, iğnə tətbiq edirik, amma mən həmişə valideynlərə də deyirəm ki, öncəliklə evdə bu barədə heç bir məlumat verməsinlər. Baxır müalicənin, hansı müalicəyə tətbiq edəcəyimizə. Əgər səti kariyestirsə, orada onsuz da iğnə proseduruna ehtiyac olmur. Yəni, lokal regional keytməyə ehtiyac olmur. Amma əgər dərin kariyestirsə, burada ehtiyac olur. Bunda da fərqli metodlar tətbiq edir. Yəni, uşağa heç vaxt onun iyin olduğunu demirik. Xüsusi spreylər, gellər vasitəsilə oyun şəklində keçirdirik bunu. Gözlərini qapadırıq və ya çizgi film izlədirik. Bu vasitə ilə o artıq orada olunan prosedurdan xəbəri olmur və birbaşa artıq keymiş vəziyyətdə özünə gəlir. Ondan sonra ayıldığında isə, yəni özünə gəldiyində isə artıq həmin bölgənin keydiyini hiss edir. Sadəcə bu biraz narahat eləyə bilir onlar, amma başqa heç bir diskomfort olmur. Sedasiya dedikdə tam olaraq uşaqlarda o söylədiyiniz kimi müəyyən paflar, spreylərlə keyitmədən mi tam olaraq söhbət gedir, yoxsa birbaşa yatızdırmaq, yəni yuxuya
yuxuya keçmiş vəziyyətdən ümumi anesteziya tətbiq edirsinizmi? Sedasiya tamamilə fərqli bir mövzudur. Sedasiya ümumi anesteziya deyil əslində. Dərin sedasiya deyilən bir şey var. Biz klinik şəraitdə onu tətbiq edirik. Bu da necə olur? Xoşa gəlməz hallarda və ya uşağın dözə bilməyəcəyini düşündüyümüz və ya dental travmalı uşaqlarda tətbiq etdiyimiz bir metoddur. Çox vaxt intravenoz, yəni damar yolu vasitəsilə tətbiq edirik ya da inhalasiya qazı ilə tətbiq edirik. Lordildə desək, yəni xalq arasında deyilən yatıstırılarak uşaq müalicəsi bu prosedurla aparılır. Amma ümumi anesteziyadakı kimi kompleks bir şey deyil. Daha tez uşaq özünə gəlir və şuur altı açıq olur. Nəfəs də, spontan nəfəs də davam edir sedasiyada. Ona görə biraz ümumi anesteziyadan fərqlənir. Gəlin o zaman biraz daha patologiyalar üzərində danışaq. Məsələn, hansı problemlər olduğu zaman sedasiyaya üstünlük verirsiniz? Sedasiyanın indikasiyaları iki növə bölünür. Bir tibbi indikasiyalar var, bir də dental indikasiyalar var. Əsasən dental fobiyası olan və ya keçmişdə dental travması olan uşaqlarda, bəzən böyüklərdə belə tətbiq edirik. Onun xaricində ailədən dental travması olub, uşağa bununla bağlı məlumat verən valideynlərin övladlarında da bəzən sedasiyaya ehtiyacımız olur. Və ya yaşı kiçik olanlarda, xüsusilə 0-4 yaş arasında. Çünki onlar bizim yönləndirmələrimizi dinləyə biləcək qədər yaşları böyük olmadığı üçün, ağızlarını açmaq üçün və ya orada prosedur vaxtında ağzını bağlama dediyimiz halda yenə bağladıqları üçün məcbur sedasiyaya yönəlirik. Yəni o şəraitin quru qalmağı üçün. Onun xaricində tibbi indikasiyalar var. Tibbi indikasiyalarında isə psixoloji problemi olanlarda, panik ataklı xəstələrdə, ondan sonra Down sindromlu olanlarda, mental retardı pasiyentlərdə, autizmli pasiyentlərdə, bir də kardioloji problemi olanlarda da bəzən sedasiyaya müraciət edirik. Sedasiya müddətindən bəhs edəcəyik biraz. Çünki sözümün başlanğıcında dedim ki, bəzən mərhələli bir şəkildə bir işlər görülür ağız boşluğunda. Məsələn, mərhələli şəkildə işlərdən bəhs edək biraz. Bir dəfə sedasiya verində hansı müddət ərzində nə kimi işlər görmək mümkündür? Ümumiyyətlə, sedasiyadan öncə birinci konsultasiya lazımdır. Yəni, pasiyent bizə gəldiyində ilk başda onun ağız boşluğundakı problemləri öncə nəzərə alır. Hansı qoruyucu müalicələri tətbiq eləməliyik ilk öncə? Hansı dişlər daimidir, hansı dişlər süt dişidir, hansında pulpit var, dərin kariyes var? Bunların hamısını etap-etap əvvəlcə valideynə başa salırıq, sonra bir planlama yaradırıq. Planlamaya əsasən ortalama 6-nın üstündə olan kariyesli dişlərdə bizə 1 saatlik sedasiya kifayət eləmir. Daha uzun bir prosedur gərəkli olur, yəni 1 saat yarım və ya 2 saatlik bir sedasiya. Amma 6-nın altında olan diş sayılarında, yəni 4-5 kariyesli və ya qoruyucu müalicədirsə, bu zamanlar 1 saatlik sedasiya bizə kifayət eləyir. Amma sedasiyanı da bəzən 2 seansa bölməli olduğumuz vaxtlar olur. Bu da pulpitli dişlərdə və ya iltihaplı dişlərdə. Bəzən vaxtından əvvəl diş çəkilmiş olur, yerinə yer tutucu hazırlamalı oluruq. Bu zaman uşağın ciddi fobiyası varsa, bir seans sadəcə ölçünü götürürük etdiyimiz prosedurlarla, ikinci seansda isə tətbiq edirik. Ona görə 2 seansa böldüyümüz vaxtlarda olur sedasiyanı. Süd dişləri ilə bağlı. Süd dişləri hansı? Əlbəttə, bunlar hamısı eyni anda əvəz olunmur, fərqlidirlər onlar. Hansı yaşdan sonra daimi dişlərlə əvəz olunmağa başlayır? Deməli, ən çox valideynlərin qarışdırdığı mövzulardan biri budur. 80% valideyn bizə gəldiyində elə düşünür ki, ön dişlər ilk dəyişir daimi dişlərlə. Bəli, teorik olaraq, nəzəriyyə olaraq ilk ön dişlər daimi dişlərlə dəyişir. Bu da hansı yaşlarda olur? 5-7 yaş aralığında artıq alt çənədə ilk ön dişlər yerini dəyişməyə başlayır daimi dişlərlə. Amma normalda ilk azı dişimiz, yəni birinci azı dişimiz 6 yaşında heç bir süd dişi ilə dəyişmədən bütün süd dişlərinin arxasından çıxmağa başlayır. Və çox vaxt valideynlər bunu elə fikirləşir ki, bu da süd dişidir. 7-8 yaşında uşağı müayinəyə gətirdiklərində aşkar olur ki, bəs bu daimi dişdir və artıq gecikilib və ya çəkimi lazımdır. Sinir müalicəsi lazımdır. Bu da müalicələrin kompleksləşməyinə gətirib çıxardır təəssüf ki. Süd dişlərində olan deformasiyalar, müxtəlif formada deformasiyalar var. Yəni, tam yerində çıxmayan süd dişləri var və yaxud da söylədiyiniz kimi daimi dişlər, heç daimi çənənin ölçüsü ilə bağlı olan deformasiya, yəni artıq daimi dişlər, süd dişləri çox incədir, daimi dişlər çox iridir. Yer tapmır çıxmağa və ağız boşluğunda köpək balığının ağzında olan o bir formalaşa bilər. Bax, bununla bağlı necə müayinə edirsiniz, necə müəyyən edirsiniz ki, bax, bu çənə
daimi dişlərə hazırdır mı ya yox? Normalde stomatolojik muayene aslında uşaqlarda 4 aydan bir olmalıdır. Yani minimum 4 aydan bir. Ama biz en yaxşı halda 6 aydan bir məsləhət görürük. Təəssüf ki, hazırda cəmiyyətdə bu qədər kısa müddətdə uşaq stomatoloğuna müraciət olunur. İldə bir, bəzən 4-5 ildən bir müraciət olur. Bu da gecikmələrə gətirib çıxardır. Ama normalde 5-6 yaş kateqoriyasında ilk gətirdiklərində biz panoramik rentgen vasitəsilə altdakı daimi diş mayalarına baxırıq. Yəni bu mayaların harda olduğuna, süd dişinin çəkilməli olduğuna və ya hələ zamanının var olduğuna mı, daimi diş hardan çıxacaq, onu təxmini müəyyənləşdirmək olur. Bir də çox vaxt valideynlər narahat olur ki, məsələn, süd dişi dəyişdi, daimi diş çıxdı, çox çirkin bir görüntü var, daimi diş fərqli bir yerdən çıxıb, bu nə vaxt öz yerinə oturacaq. Bunların hamısı zamanla yan kəsici dişlər və köpək dişlər çıxdığında %80 pasiyent də yerinə oturur. Əgər yerinə oturmursa, 8-9 yaş arasında biz bir də müayinə edirik, amma bu dəfə ortodontik bir müayinə tövsiyə edirik. Ümumiyyətlə, diş dəyişimi bu türklərin karma dönəm dediyi, yəni kompleks dönəm olan bir dönəm var ki, daimi ilə süd dişinin dönəmidir, dəyişmə dönəmi. Bu dönəmə ugly ducking deyirlər, yəni çirkin ördək görüntüsü. Çünki dişlər o qədər əyri çıxır ki, %80 valideyn bundan çox narahat olur, ortodontik müalicəyə ehtiyac olub olmadığının, amma ildə bir dəfə ortodontik müayinədən keçərək bunun qarşısını almaq olur. Süd dişlərində kariyeslə bağlı. Nə etmək lazımdır? Hansı hallarda? Bax, indi sizin söylədiyiniz yaş dövrünə qədər, yəni o süd dişlərinin artıq daimi dişlərlə əvəz olma periodu deyək. Bu perioda qədər çox erkən yaşlarda dişləri kariyes, süd dişləri kariyes olan uşaqlar var. Bir qismində ümumiyyətlə ağrı ilə özünü göstərir, bir qismində isə bizim uşaq vaxtı bir dırnaq arası istifadə olunan bir cəlmə var, cəhənnəm hasarı. Uşağın güləndə tamamen dişləri qapqara, yarısı yoxdur, yarısı var, heç bir ağrı da yoxdur. Nə etmək lazımdır? Normalde dişi o vəziyyətə gətirmədən müayinə etdikdə təbii ki, daha xırda prosedurlarla bu problemi aradan qaldırır. Birincisi, bunun səbəbi nədir? Xüsusilə bu ön dişlərin o dərin kariyesləri və ya tamamilə yiyilmiş bir şəkildə olur. Uşaq gülümsədiyində kəsici dişlərin hamısı qapqara olur. Bunun əsas səbəbi ana südü ilə qidalandığı vaxt dişlərin təmizlənməməyi ilə bağlı olur. Çünki təəssüf ki, valideynlər elə düşünür ki, bütün dişlər çıxdıqdan sonra fırçalamağa başlamaq lazımdır. Amma bu belə deyil. Uşaq ilk anadan olduğu müddətdən etibarən təmiz bir tənziflə ağız içi təmizlənə bilər və ya o dişlər fırçalana bilər. 6 aylığından etibarən isə barmaq fırçalardan istifadə edə bilərlər. Belə olsa o ön dişlərdə bu qədər dərin kariyeslər olmayacaq. Bu kariyesləri vaxtında gətirdiklərində isə pasiyentlər vaxtında xırda plomb restorasiyalarla və ya qoruyucu müalicələrlə bunların öhdəsindən gələ bilirik və bu qədər kompleksləşməmiş olur. Bəli, söhbətimizi davam edəcək. Qaldığımız yerdən sujetimizi gəlin izləyək. Bəli, çox səbir tələb edən bir işdir uşaqlarla çalışmaq öz-özlüyündə çox mürəkkəbdir. Çünki stomatologiya bir tərəfə qalsın, uşağın öz psixologiyasındakı o komfortu yaratmaq qabiliyyəti çox vacibdir burada. Söylədiniz o içəri girişdən etibarən artıq uşağın özünü öz komfortlu, öz evində, öz mühitində hiss etməsi prosesləri, bax, müəyyən addımlar var, onları atırsınız. Bu çox önəmlidir. Çox suallar gəlir sedasiya ilə bağlı. Bir sual var, elə onu səsləndirim. Bütün sualların hamısını əvəz edəcək. Çünki valideynlər söhbət uşaqdan gedəndə həmişə dərhal biraz titiz olurlar və fərqinə varmırlar ki, əslində uşaqların ağız sağlığındakı, dişlərindəki kariyeslər, ağız boşluğundakı infeksiyalar nəticə itibarilə sadəcə ağız boşluğunda deyil, çox ciddi sistem
sistemik xəstəliklərə aparıb yol gətirib çıxarda bilər. Eləcə də elə bizim ürək xəstəlikləri, bir çox ürəkdə iltihabı problemlər var. İndokardit, endokardit məsələn deyilən bir xəstəlik var. Başı oradan gəlir, çıxır. Bax, o da var, onu söyləyim. Sedasiya qorxuludur mu? Sedasiya əslində anesteziolog tərəfindən aparıldığı üçün və sıx monitoring altında olduğu üçün heç bir qorxusu yoxdur. Təəssüf ki, valideynlər bu barədə çox ön yargılıdırlar. Yəni elə fikirləşirlər ki, sedasiya çox təhlükəlidir, bəs uşaq o sedasiyadan ayılacaqmı? Əslində ümumi anesteziya ilə biraz səhv salırlar. Sedasiyada prosedur bitdiyində damar içi, yəni intravenoz preparat yerdilərək onsuz da uşağın ayılma prosesi tezləşdirilir və 5-10 dəqiqə içində artıq uşaq öskürməyə, müəyyən reflekslərini təkrarlamağa başlayır. Yarım saat içində isə tamamilə ayıla bilir. Yəni bizdən çıxdığında artıq gülərək, heç bir dişində problemi qalmadan, tamamilə həyat funksiyonlarını davam edərək çıxa bilir. Ona görə də məncə heç bir qorxusu yoxdur. Və bizə breketlərlə bağlı suallar gəlir. Breketləri nə zaman tətbiq etmək olar və ümumiyyətlə breketlər nə dərəcədə effektivdirlər? Breketlər doğru ortodontist tərəfindən aparıldığında müalicə təbii ki, effektivdir. Breketlərin effektiv olmağı üçün bir də sonrasındakı reabilitasiya müddəti var, yəni sonrasında qorunma periodu var. Əgər bu da düzgün aparılsa, təbii ki, çox effektivdir. Amma breket üçün, yəni ortodontik ilk 7 yaşda müayinə şərtdir. 7 yaşdan sonra periodik olaraq hər il müayinə olunmalıdır. Əgər çənə darlığı və ya çənədə genişlik varsa, bununla bağlı plastinkalar deyilən, yəni aparellər vasitəsilə də breket öncəsi ortodontik müalicələr aparıla bilər. Biz ona görə deyirik ki, 10 yaşın altında vaxtında gətirsəniz, breket müalicəsinə ehtiyac qalmadan daha xırda 6 aylıq 1 illik müalicələrlə dişdəki bütün problemləri həll edə bilərik. Və gələk söhbətimizin ən əvvəlində söylədiyim fikrə, bu ən aktual bir fikirdir. Süd dişlərində kariyes var və bu və yaxud da ağrı ola bilər, o və ya bu səbəbdən uşaqların süd dişi olduğu üçün valideyn düşünür ki, bunu sadəcə çəkib oradan çıxartmaq mümkündür. Və bunu böyük əksər hallarda belə də edirlər. Ümumiyyətlə, diş çəkimi süd dişlərinin, mən söhbət gedir, nə zaman olunmalıdır və süd dişlərinin müalicəsi nə zaman olunmalıdır? Bunları bir ayıraq ki, insanlar elə hər dənə süd dişinə problem olunda onu çəkməklə belə deyək, niyyətli olmasınlar. Təəssüf ki, əvvəlki dövrdə də stomatoloqların çoxu ən asan metod çəkim olduğu üçün və uşaqlarla işləmək ümumiyyətlə çətin olduğu üçün çəkim metoduna müraciət edirlər və ya valideynlər də elə fikirləşirdi ki, açıq danışaq digər müalicələr biraz daha maddi olaraq da yüksək olduğu üçün sinir müalicəsi və ya amputasiya müalicələri çəkimə daha çox üstünlük verdilər. Amma əslində bu çox yanlış bir şey. Çünki vaxtından əvvəl süd dişi çəkildiyində, iltihab etmədən, məcbur qalınmadıqda, sadə bir kariyesdən çəkildiyində artıq daimi dişlər də əyri çıxır və bu səfər ortodontik problemlərə gətirib çıxarda bilir. Biz süd dişi çəkimini nə vaxt edirik? Ancaq çox məcbur qaldığımız hallarda süd dişi kanal müalicəsi etmişik və effektiv olmayıb, hələ də iltihab varsa, uşaq o dişinə yaxşı baxa bilmirsə və ya artıq qızdırmayla, üzündə şişkinliklə, iltihabla gəlibsə, ağız içində də açılan bir püy varsa, bu zaman çəkim daha çox məsləhət görülür. Çünki həm uşağın komfortu üçün, həm o dişi artıq başqa müalicə metodlarının effekt verməyəcəyi üçün. Amma kariyes müalicələri xırda bir dişdə qaraltı gördüklərində belə valideynlər mütləq stomatoloqa getməlidirlər. Çünki adi nöqtə boyda bir kariyes belə gələcəkdə çox ciddi, travmalı, iltihablı bir dişə gətirib çıxarda bilər. Ona görə vaxtında müalicə şərtdir. Və ağıl dişi ilə bağlı belə bir, doğrudan da adı ağıl dişidirmi onun? Bu şəkildə mi adlandır? Və bununla bağlı bir problem var. Yəni, çıxmaqdansa çıxması ondan daha yaxşıdır deyən insanlar da var. Çünki elə bir yerdə yerləşir ki, çeynəmə funksiyasında bilmirəm nə dərəcədə aktiv iştirak edir, amma bir çox hallarda o dişləri sıxır və ya bir çıxmağa yer tapır, belə bir çox problemlər var. Ağıl dişi ilə necə davranmaq lazımdır? Ümumiyyətlə, ağıl dişlərinin, əslində bizim cəmiyyətdə ağıl dişi deyirik, 20 yaş dişi deyirlər və ya 8 nömrəli diş deyilir bunlara. Təbii ki, insan anatomiyası fərqli olduğu üçün hər şəxsdən şəxsə dəyişir. Bəzən çənədə həqiqətən çiynəmə funksiyasında iştirak edir, bəzən isə etmir, yəni insandan insana dəyişir. Bu dediyim kimi, bəzən isə 7 nömrəli dişin kökünə baskı eləyir, yəni təzyiq elədiyi üçün kökündə əriməyə səbəb ola bilir və ya vaxtından tez çürüməsinə səbəb ola bilir. Şiddətli ağrılar olur, çünki ağız içində artıq sürməyə yer tapa bilmədiyi üçün çənə darlığı səbəbi ilə.
veya çapraşıqlıq yarada bilir. Ortodontik müalicə olubsa mütləq çəkilməlidir. Çünki artıq sıxdığı üçün dişləri öndəki çapraşıqlıqlar təkrardan yenilənir. Ona görə pasiyentdə öncə bir müayinə edirik, panoramik rentgeninə baxırıq yenə, dişin vəziyyətinə baxırıq. Əgər kökə baskı edirsə, təzyiq edirsə və ya kariyesi səbəb yaradırsa və ya ciddi sinirə gedən bir kariyesi varsa, çox vaxt çəkilməyi daha tövsiyə olunur. Bəzi uşaqlar var ki, bu uşaqlar çoxdur əslində. Mənim elə öz övladımda deyilən bir məsələ oldu. Güləndə aralıdan baxırsan ki, sanki dovşandır. Dovşan gülüşü var. Yəni, digər belə də izah edim. Bütün muncuq kimi düzülən bir süt dişləri var. Amma ön kəsici dişlər daimi dişdən əvəz olunduqda, daimi diş kifayət qədər enli və iri çıxır. Digərləri süt dişlərdir, ortadan bir belə bir diş çıxır. Və fərqinə varırsan ki, bu dişlərin hamısı bu ölçüdə, artıq daimi çıxan dişlərin ölçüləri kifayət qədər böyük olduğuna görə süt dişlərindən. Bu çənəyə uyğun olmayacaq. Çünki bu çənə tam olaraq bu süt dişlərinə uyğundur. Bu hara yerləşəcək bu dişlər? Biz onu bir müddətdən sonra şahid olduq ki, o dişlər artıq yuxarıdan, damaqdan, müxtəlif, üstdən, haradasın bir yerdən çıxmağa başlayır. Əlbəttə müəyyən tədbirlər görüldü. Amma istəyərdim bunu valideynlərə siz söyləyəsiniz. Belə olan hallarda hansı tədbirlər görülür? İlk ön kəsici dişlər, santral diş dediyimiz mərkəz dişlər çıxdığında əgər kifayət qədər böyükdür və artıq ağız bağlandığında dodaqdan çölə çıxırsa, gülüşdə problem yaradırsa, yəni uşaqda bu kompleks yaradırsa, mütləq bir müayinə lazımdır. Öncəliklə baxırıq yan kəsici dişlərin vəziyyətinə. Əgər yan kəsici dişlər də eyni böyüklükdə və yuxarıdan bir şəkildə gəlirsə, bu səfər yan kəsici dişləri çəkirik. Çünki onlara bir yer ayırmaq lazımdır ki, onlar çıxanda daha rahat çıxa bilsinlər. Və sonrasında isə əgər ehtiyac görürsə, sırf ön kəsicilər üçün olan aparelləri tətbiq edirik. Bu aparellər isə o ön dişlərin çox qabağa getmədən və ya yerlərini dəyişmədən stabil şəkildə çıxmağına kömək edir. Xatırladıram, studiyamızın qonağı Dünya Estetik Klinikasının uşaq stomatoloqu Nəzrin xanım Rəsulzadə idi. Təşəkkür edirəm, doktor. Mən təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Çox dəyərli fikirləri paylaşdınız bizlərlə. Düşünürəm, valideynlər aktiv olacaqlar və əlaqə nömrələrini biz təqdim etdik. Zəng edərək müraciət edəcəksiniz. Önəmli olan vaxtına müraciət etmək lazımdır. Hər dəfə söyləyirəm. Bu isə D vitamini olaraq təqdim etdiyimiz qida əlavəsidir. Minnətdaram sizə. Qısa aradan sonra fərqli bir qonağımız digər bir mövzumuzla davam edəcək.